Hər vaxtınız xeyirli olsun əzizən vətənlər. Hal-hazırda Azərbaycanda 3 mövzu gündəmi zəbt edib. Bunlardan birincisi Jirinovski məsələsi, digəri Flora Kərimova məsələsi və üçüncüsü Allahşükür Paşazadə məsələsi. Mən Trivadnom, yəni üçü birində bu məsələlərə qısa-qısa həm məzəli, həm də ciddi aydınlıq getirəcəm. Düşünürəm ki, bəzilərinizə bu maraqlı olacaq. Sizlərdən sadəcə xahiş edirəm ki, imkan dairəsində bu videonu sona qədər izləyəsiniz, bəyənib paylaşasınız. Təşəkkür edirəm. Başlayaq Jirinovskidən. Vladimir Jirinovski Komsomolskiy Pravda radiosunda canlı yayımda deyib ki, Rus əskərlərinin təhlükəsizliyini nəzərə alaraq İlham Əliyevi təkbətək görüşə çağırmalıyıq. Və ona deməliyik ki, İlham, hansı torbaqları istəyirsən səndə qalsın. Amma bir nəfər bir rus əskərinə belə tərs baxa bilməz. Başa düşdün İlham? İlham Əliyev başa düşür ki, onun hakimiyyətinə son qoyulacaq. Çünki Azərbaycanda diktatura qurub, güclü müxalifət var. Joe Biden istəsə, 2 həftəyə onun hakimiyyətinə son qoyar. Amma biz imkan vermərik ki, kimsə İlham Əliyevin hakimiyyətinə son qoysun. Necə ki, Paşinyana kömək elədik ki, hakimiyyətdə qalsın. Bu, həmin o Jirinovskidir ki, hələ bir neçə il bundan qabaq Azərbaycan xalqını təhqir etmişdi. O demişdi ki, Heydər Əliyev dünyanın ən varlı çobanıdır. Çünki onun milyonlarla qoyunu var. Yəni, bizim xalqı bu adam qoyun sahibdir. Buna baxmayaraq, İlham Əliyev üstündən neçə il keçəndən sonra bu Jirinovskini təntənəli şəkildə Azərbaycana dəvət etdi. Ona dəbdəbəli otellərdə gözəl ziyafətlər, bahalı hədiyələr, xalçalar, qara kürü. Hələ indiyənə kimi Jirinovskinin həmin o necə damağında qalıbsa kürünün dadı. Həmin bu verişdə deyir ki, biz Azərbaycanı yenidən Rusiyanın tərkibinə qaytarmalıyıq ki, Azərbaycanlılar bizə həm qara ikra göndərsinlər, yəni qara kürü, həm də neft. Əzizən vətənlər, Jirinovski nə qədər axmaq adam olsa da, o deyilənlərə görə Vladimir Putinin dilə getirə bilmədiklərini söylüyür. Jirinovski bilir ki, özü də deyir, İlham Əliyev diktatura qurub və bilir ki, diktatorlar tənqidi xoşlamırlar, əksinə tərifi xoşlayırlar. Belə olan halda Jirinovski niyə görə İlham Əliyevi tərif etmir ki, yenidən bunu Azərbaycana dəvət etsinlər, yenidən buna bahalı hədiyələr, filan beş məkan, amma görün nələr deyir. Əməlli başlı İlham Əliyevi təhqir edir. Deməli, burada Rusiyanın öz siyasəti var. Mən bu məsələyə aydınlıq getirəcəm. Əzizən vətənlər, əgər Jirinovski desə idi ki, İlham Əliyev yaxşıdır, filan beş məkan, onu yenidən dəvət edəcəkdilər, dediyim kimi, hələ İlham Əliyev ona bəlkə dostluq medalı da verdi. Çünki İlham Əliyev xoş deyir axı, ordendi, medallardı, kimə gəldi paylasın. Hələ getirək Flora xanımı. Flora xanımın xalqımız arasında böyük sevgisi var idi. Nə var, nə var, bir kəlmə dedi ki, indiki iqtidara müxalifət lazım deyil. İlham Əliyev ona şöhrət ordeni verdi. Flora xanıma mən heç nə deyə bilmərəm. Bu mənim haqqım deyil. Amma Flora xanım bir medalı xalqın məhəbbətinə deyişdi. Yəni, bu lazım idimi Flora xanıma? Neysə, İlham Əliyev xoşdeyir medal tərtib edib paylasın. Azərbaycanda elə medallar var ki, bu Şah İsmail ordenidir, sonra Heydər Əliyev ordenidir. Mən bunları açıq başa düşmürəm. O cümlədən də şərəf. Düzdür, aralarında var İstiqlal ordeni, sonra bayraq filan. Bunlar aydındır. Bu şərəf nədir? Şərəf məgər şərəfli vətəndaş deməkdirsə, bizim vətəndaşlarımızın əksəriyyəti şərəfli və ləyaqətlidir. Bunun üçün orden lazımdırmı?
Axı bu insanın daxilində olmalıdır. Mən düşünürəm ki, bir neçə ildən sonra Ermənistan və Azərbaycan arasında sülh bağlanacaq və həmin ərəfədə yeni bir orden medallar da düzəltmək olar. Məsəl üçün, namus və vicdan. Namusu çağırıb Kim Kardashian'a verərlər, vicdanı isə Allah şükür Paşazadəyə. İlham Əliyevə gəlmişkən, xalqımız da hasansa ona orden və medallar mütləq verəcək. Hələ üstəlik, arada faz da olacaq. Tələsməsin. Çünki Jirinovski nə demək istəyirdi? Jirinovski deyirdi ki, İlham, sən neçə illərdə oturmuşsan bizim qucağımızda, düşmə. Otur elə oturduğun yerdə, qaçma onun bunun qucağına, yoxsa səni devirəcəklər. Əlbəttə, görün neçə ildir Azərbaycan bir dənə ümumi Avropa ailəsinə inteqrasiya etmir. Gürcüstandır, Ukraynadır, Moldovadır. Bilirsiniz nə qədər Avropada bu ölkələrin vətəndaşları var? Gəlirlər, həm dincəlirlər, viza yox, bir şey yox. Həm işləyirlər, ölkələrinə gözəl pullar da göndərirlər. Azərbaycan vətəndaşları niyə bundan yararlanmamalıdır ki? İlham Əliyev dediyim kimi də qucaqda otura-otura Azərbaycanı görün nələrdən məhrum edib. Qucaq məsələsinə gəlincə isə Allah şükür Paşazadə deyir ki, mən heç kimin qucağında bu vaxta kimi oturmamışam. Yaxşı, İrandakı soydaşlarımız demişkən, gəlin görək bu Qafqaz müsəlmanları ruhani idarəsi nə mənə şeydir? Qısa tarixi araş edəcəm, əzizən vətənlər. 1823-cü ildə Gürcüstanda yaradılıb. O vaxtı Azərbaycan Rusiya imperiyasının tərkibində idi. Və Çar bunu yaratdı ki, Qafqazda, yəni Zaqafqaziyada Ermənistan, Azərbaycan və Gürcüstanda yaşayan dini xadimləri nəzarətdə saxlasın. Və həmin bu qurumun istər məramnaməsi, istər onun qanunları, hamısı pravoslav, Rus pravoslav kilisəsinə uyğun götürülüb. 1918-ci ildə Azərbaycanda cümhuriyyət yarananda həmin bu qurum gəlir köçür Bakıya, yəni Təzə Pir məscidinə. Sonradan 2 il sonra Sovet İttifaqı qurulur. Sovet İttifaqı qurulandan sonra bu qurumu ləğv edirlər. Deyirlər ki, darmayetdilər. Darmayet, yəni müftəxordular. Təbii ki, o vaxtı büdcədən ayrılan Rus çarının xəzinəsindən ayrılan pullarla maliyyələşirdilər. Əvvəlcə Şeyx Uslam və onun müftisi, sonradan isə onun qaziləri də, axundları da, yəni bəzi din xadimləri maliyyələşirdilər. Rus kommunistləri də isə bilirsiniz ki, ateist idilər. Karl Marx'ın sözünü rəhbər tutaraq deyirdilər ki, religiya et opium dilə narodur. Yəni, din xalqlar üçün bir uyuşturucudur. Onu ləğv elədilər. Sonradan ağıllarına nə gəldisə, 1944-cü ildə yenidən bunu bərpa elədilər. Bərpa elədilər və nəzərinizə çatdırım ki, bu vaxta kimi 12 dənə Şeyx İslam olub. Gəlin baxaq, Şeyx İslam nə deməkdir? Şeyx ərəb dilindən tərcümə edəndə qoca kişi anlamına gəlir. Yəni, axsaqqal dünya görmüş adam. İslam isə İslam dinidir. Birləşdirəndə alınır ki, İslamın bilicisi, yəni alimi. Amma, əzəm vətənlər, Allah şükür Paşazadə nəinki İslamın bilicisi, heç danışığın belə bilmir bu adam. Bir neçə il bundan qabaq, hansısa mətbuat konferansında deyir ki, mən neçə illərdir Şeyx İslamam, hələ vicdanın nə olduğunu bilmirəm. Bu adam boynunu alır ki, mən vicdansızam. Bunu mən demirəm ki, özü deyir. Siz təsəvvürünüzə getirin ki, hansısa Rus pravoslav kilisəsinin deyək, apostolu deyir ki, ya patriarxı deyir ki, ya çilavək bessovisti. Deyərlər, dindar adam vicdansız ola bilər? Yox, amma bu boynunu alır ki, mən vicdansızam.
Elbette vicdanı olan adam, yani özdeki Allah şükür paşazade kimi adam, hansı ki Şeyh İslam sayılır da, Şeyh İslam isə dini rəhbərdir, hamımız bilirik. Vicdanı olan adamın ölkəsində bu qədər haqsızlıq olduğu halda, yani baxın, rüşvət, xorluq, korrupsiya, insanların haqları addım ba addım pozulur. Narkomaniya baş alıb gedir. Vətəndaşlar kasıb, yoxsul yaşamağa məhkum olunub. Yani bu qədər haqsızlıq olan bir ölkədə dini rəhbər ağzını su alıb oturub. Elə bir ki, hər şey əladır. Allah'a şükür Paşazadə 12-ci Şeyx İslamdır. Ondan qabaq 11 nəfər olub. Sonradan özünü ömürük Şeyx İslam eləyib. Yəni bu adam göydən zənbillə düşüb. Niyə görə? Hansı əməllərinə görə? Bu adam dediyim kimi nə ağzının danışığını bilir, nə də ki bunun dininin yanaşması düzgün deyil. Tutalım gedir Şuşaya. Şuşada deyir ki, İranın dini lideri Xomeyni